Biləsuvarda yeniyetmənin ölümünə səbəb olan qəza baş verib. Hadisə Biləsuvar Bəhramtəpə avtomobil yolunun Biləsuvar rayonu ərazisində qeydə alınıb. Bəhramtəpə qəsəbəsindən doğru hərəkət edən Cəlilabad sakini 55 yaşlı Sərdar Şahmuradovun idarə etdiyi Vaz 2107 markalı mini avtomobili traktora çırpılıb. Qəza zamanı avtomobildə olan 8-ci sinif şagirdi Səbuhi Şahmuradov dərhal dünyasını dəyişib. Sürücü isə ağır xəsarətlərlə Biləsuvar rayon mərkəzi xəstəxanasına çatdırılıb. 24-10-2024-cü il tarixdə Biləsuvar Bəhramtəpə yolunda baş vermiş yol nəqliyyat hadisəsi nəticəsində xəsarət alan 1969-cu ilə təvəllüdlü kişi cinsli bir şəxs Biləsuvar rayon mərkəzi xəstəxanasına hospitalizasiya olunmuşdur. Ona başın və döş qəfəsinin səthi sıyrıqları, said nahiyəsinin hematoması və sıyrıqları diaqnozu qoyulmuşdur. Xəsarət alan şəxs hal-hazırda təcili tibbi yardım şöbəsində müalicə alır. Onun vəziyyəti stabil qiymətləndirilmişdir. Hadisə şahidlərinin sözlərinə görə mini avtomobili traktorun yoluna çıxdığından qəza baş verib. Zərbə nəticəsində avtomobildə olan yeniyetmə yolun ortasına düşüb. Baş vermiş hadisə ilə bağlı araşdırmalar davam etdirilir.